Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Çox təəssüf ki, Leyla xanım dünən rəhmətə getdi. Bunu moderator Aza açıqlamasında Təbriz mahnıları səhifəsinin rəhbəri Təbrizdə yaşayan Əmirəli Qızılı deyib. Leyla xanım Bakıda doğulub, boya başa çatıb. 1970-ci illərdə Leyla xanım Tacikistandan yenidən Azərbaycana qayıdır. Lakin ona meydan verilmir. Deyirdilər ki, xüsusilə də Zeynəb Xanlarova onun sənətdə qarşısını kəsib mani olub. Ona görə də Leyla xanım Tacik və İran müğənnisi kimi tanınıb. Almaniyada yaşayan Tacik və İranlılar onu farslaşdırmağa çalışıblar, Leyla Şərifovanın onlara aid olduğunu bildiriblər. Leyla xanım fars da yaxşı bilirdi. Flora Kərimova, Rübabə Muradova ilə yaxın rəfiqə olduğunu deyirdi. Leyla Şərifova Almaniyada yaratdığı Əgülşənə mahnı ansamblına rəhbərlik edib.